Artıq işçi qruplar yaradılıb. Biz sazişi daha əsaslı etməyə çalışacağıq. Bununla bağlı işlər mayın sonuna dək yekunlaşmalıdır, deyə Goldstein qeyd edib. Onun sözlərinə görə işçi qrupun ilk görüşü ötən həftə Londonda baş tutub. Qeyd edək ki, yanvarın əvvəlində Amerikanın vitse-prezidenti Mike Pence bəyan edib ki, Washington İranın atom proqramından dair daha uzun müddətli sazişin bağlanmasını istəyir. Biz uzun müddətə hesablanan sazişin tərəfdarıyıq. Əgər İran istifadəyə yararlı atom silahlı və yaxud atom başlıqlı ballistik raketlər əldə etsə, ölkəyə qarşı bütün qadağalar dərhal bərpa olunmalıdır, deyə Pence qeyd edib. Rusiya isə BMT-də İrana qarşı hər hansı araşdırmanın aparılmasına əsas görmür. Bunu Rusiyanın BMT-dəki daimi nümayəndəsi Vasili Nebenzya bildirib. Xeyr, buna lüzum görmürük, deyə jurnalistlərin suallarını cavablandıran diplomat qeyd edib. Nebenzya həmçinin İranı qanunsuz yolla raket silahları istehsal etməkdə və üsyançı husilərə raketlər verməkdə günahlandıran Amerikalı həmkarı Nikki Haley-nin bəyanatlarına da münasibət bildirib. Bu mövzuda hələ ki qeyri-müəyyən söhbətlər eşidirik, başqa heç nə. Üstəlik BMT strukturunda xüsusi qadağa komitəsi mövcuddur və müvafiq nəticələr həmin qurum tərəfindən çıxarılır, deyə Nebenzya vurğulayıb. Qeyd edək ki, İranın atom proqramı üzrə hər tərəfli birgə fəaliyyət planı 1394-cü ilin tir ayında İran və altılıq ölkələri, Almanya, Böyük Britaniya, Fransa, Çin, Rusiya və Amerika arasında qəbul edilib. Tirin 29-unda plan BMT Əmniyyət Şurası tərəfindən təsdiq edilib. Razılaşmaya əsasən İran atom silahının əldə edilməsindən imtina edir, qarşılığında isə qadağalar tədricən ləğv edilir.